əzabının daha çox olmasının səbəb olur. Ona görə peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, "Xeyrul nəs men talə umru və husnu əmələ." Yəni insanların ən xeyrilisi ömrü uzun olub, əməli gözəl olandır. "Və şerrun nəs men talə umru və səə əmələ." İnsanların ən şərri isə ömrü uzun olub, əməli şər, yəni pis olandır.